Salam, hər vaxtınız xeyir olsun. Hörmətli Şahmar Salman YouTube kanalının abunəçiləri, izləyiciləri, hər birinizə Allah can sağlığı versin. Hər birinizə Allahdan can sağlığı arz edirəm. Allah bütün Şahmar Salman kanalının izləyicilərinə can sağlığı versin. Bol bol ruzi bərəkət versin. Mən özüm də Şahmar Salman olaraq, Şahmar Salmanovdur hal-hazırda familiyam, ancaq bir də şəxsiyyət vəsiqəsinin kimliyin dəyişirliyi olanda Şahmar Salman yazdıracam. Bəli. Əzizlərim, gözəl insanlar, abunə olubsunuz, təşəkkür edirəm, hər birinizə can sağlığı arz edirəm. Maraqlı videolarım var, maraqlı videolarıma baxmışsınız, bəyənmişsiniz, paylaşmışsınız. Bir neçə öndə olan videolarım var. Belə deyək, kanalımda donma gedir, belə deyək də nəsə bildiyiniz kimi kanalımda para qazanma, pul qazanma aktivdir, pul qazanma var. Amma pul çox zəif qalxır. Mən belə deyək də bəzilər kimi yardım istəmirəm, iyanə istəmirəm. Sadəcə olaraq YouTube kanalımda videolarımın baxışı olsun. Həm özüm öndə olum, həm də ki, istəyirəm ki, abunə sayım çox olsun. Bu vəziyyətimdə istəyirəm ki, kanalım 10 min abunə, 15 min, 50 min, 100 min abunəçim olsun. Bu yay ərzində bir ay, bax, indi may ayıdır. May ayından sonra iyun ayıdır, iyul, avqust, sentyabr. Bax, bu aylarda mən istəyirəm 10 min, 15 min, 20 min abunəm olsun. Bu da olar sizlərin sayəsində, sizlərin sayəsində. Bəyənin, like vurun, bax belə, like vurun və önə geçsin kanal. Kanal önə gedəndən sonra sadəcə olaraq hər bir şəxs abunə də olur, bəyənirlər. Çünki mən əlavə YouTube kanalı açdırmışam. O YouTube kanalında kanallarımı da idarə edən, bərbaşdan deyim ki, Məhərrəm Yaqub qardaşımdır. İncələnmə aparır, adsensiyaya qoşmaqdır, pul qazanmanın idarə edilməyidir. Bax, bunların hamısını Məhərrəm Yaqub qaqamız edir, qaqaş edir. Sağ olsun, var olsun, Allah can sağlığı versin, bol-bol ruzi bərəkətini versin, bol-bol müştəri nəsib etsin, Allahdan arzu edirəm. Gözəl insanlar, bax, kiminsə nəsə belə YouTube-a aid müraciəti olsa, Məhərrəm Yaqub qardaşımıza müraciət edə bilər. Videonun altında, şərh bölümündə mən şərh yazdıracam və orada siz mənə şərhinizi bildirəsiniz ki, Məhərrəm Yaqubla əlaqə saxlamaq istəyirəm. Ödənişlidir, sadəcə olaraq müəyyən insanlar var, 100 manata, 150 manata edir. Məsəl üçün anca Məhərrəm Yaqub qardaşımız müəyyən qədər onlardan ucuzdur. Sadəcə olaraq şərh bölümündə fikrinizi bildirəsiniz. Çox danışmaq istəmirəm. İstəyirəm ki, gözəl insanlar, Allah hər birinizə can sağlığı versin, ömrünüz uzun olsun ki, mən Şahmarın kanalına önə çəkmişsiniz. 5850 abunəm var hal-hazırda. İstəyirəm bu yay ərzində istəyirəm 10 mindən yuxarı abunə yığam. 10 mini keçəm. Yəni 15 min, 20 min, 50 min də, 100 min də ola bilərəm, bilmək olmaq sadəcə olaraq sizlərin sayəsində, siz gözəl insanların sayəsində paylaşasınız, bəyənəsiniz, bəyənsəniz bir neçə insanların qarşısına çıxar və çoxlu bir nəfər, 5 dənə, 10 dənə şərh bildirin ki, kanalım donmadan çıxsın, yəni spamda deyirlər, nəsə bax belə, donmadan çıxsın, yəni önə geçsin. Xahiş edirəm, bu videoda hər bir şəxs 5 dənə, 10 dənə şərh yazsınlar. 100 nəfər 5 dənə, 10 dənə şərh yazsa, 1000 şərhimiz olsa, 1000 şərhi keçsək, çox gözəl olacaq.